أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Müşrikləri harada yaxalasanız, öldürün. Və sizi çıxartdıqları yerdən siz də onları çıxardın. Fitnə qətildən daha pisdir. Onlar sizə qarşı Məscüdül Haramın yanında vuruşmayınca, siz də onlara qarşı orada vuruşmayın. Əgər sizinlə vuruşsalar, siz də onları öldürün. Kafirlərin cəzası belədir. Fitnə aradan qalxana qədər və din ancaq Allaha məxsus edilənədək onlara qarşı vuruşun. Əgər son qoysalar, bilin ki, düşmənçilik ancaq zalimlara qarşı olur. Səndən haram ayında vuruşmaq barəsində soruşurlar. De ki, bu ayda vuruşmaq böyük günahdır. Lakin insanları Allah yolundan saptırmaq, onu inkar etmək, müsəlmanları Məscüdül Harama buraxmamaq və onun sakinlərini oradan çıxartmaq Allah yanında daha böyük günahdır. Fitnə isə qətildən də böyük günahdır. Kafirlər bacarsalar, sizi dininizdən döndərənə qədər sizinlə vuruşmaqdan əl çəkməyəcəklər. Sizlərdən hər kim dinindən dönüb kafir olaraq ölsə, onun əməlləri dünyada və axirətdə puça çıxar. Onlar od sakinləridirlər və orada əbədi qalacaqlar. Aradan qalxana qədər və din tamamilə yalnız Allaha həsr edilənədək onlarla vuruşun. Əgər şirkə son qoysalar, bilsinlər ki, Allah onların etdiklərini görür. O kəslər üçün ki, haqsızlığa məruz qaldıqda intiqam alırlar. Məzəmmət olunmağa ancaq insanlara zülm edənlər və yeryüzündə haqsız yerə azğınlıq edənlər layiqdilər. Məhz onlar üçün ağrılı-acılı əzab vardır.